Salam, sizi kanalımda yeniden görmeye çok şad oldum. Artık dekabr ayı geldiğine göre içimiz isteyecek zencefilli kurabiyeler hazırlamağın tam vaxtıdır. Hazırsınızsa keçek resepte. Bu resept için bize 2 stekan un, 50 gram kereyağı, 1 adet yumurta, duz, soda, 4-5 xörək qaşığı süd, mən badam süd istifadə edirəm, 4-də 1 stekan doşa və müxtəlif ədviyyatlar lazımdır. İlk öncə böyük bir qabda qatı halda olan ingredientləri qarışdırırıq. Bu ədviyyatlar arasında ən çətin, üydülmüş mixəyi tapmaq oldu. Əgər onu tapa bilməsəniz, məncə təkcə darçın və zəncəfillə də bu qurabiyələri hazırlaya bilərsiniz. Daha sonra maya halında olan ingredientləri qarışdırırıq. Yağı öncədən də əridə bilərsiniz, amma mən adətən kasanı qaynar su dolu bir daha böyük kasanın içinə qoyub, ocaq çırparaq əridirəm. Yağ əridikdən sonra dərhal isti sudan çıxardıram ki, yumurtanı da əlavə edib çırpa bilim. Alınan maya qarışımı, quru qarışımın üzərinə əlavə edib xəmir halına gələnə kimi yoğururuq. Təbii ki, bunu siz alətiniz varsa, alətdə də qarışdıra bilərsiniz. Beləcə xəmirimiz hazırdır. Üzərini örtüb ən az 30 dəqiqə soyuca saxlayacağım. Xəmiri təxminən 1 saat soyuca saxladım. İndi isə 2 hissəyə bölüb, incə 2-3 mm-lik xəmir halında açıram. İstədiyiniz qəliblərdən istifadə edib, qurabiyənizə forma verə bilərsiniz. Məndə 3 fərqli forma var. Qardan adam, bu cür bir qış çiçəyi və ulduz. Kəsdiyimiz formaları ehtiyatla ayırıb, bir soba listinin üzərinə düzürük. Doğradığımız qurabiyələri indi öncədən 180 dərəcədə isidilmiş sobada 10-12 dəqiqə pişirəcəyik. Sobadan dərhal çıxan kimi qurabiyələrimiz biraz yumuşaq olur. Ona görə 10-15 dəqiqə soyumağa qoyun ki, biraz daha sərtləşsin. Əslində, xüsusi bir şirinliyi yoxdur. Yedikdən sonra ağızda incə zəncəfilin və doşabın qarışım dadı gəlir. Amma həm bəzəmək üçün, həm daha şirinlik qata bilmək üçün fikirləşdim ki, sağlam necə bir bəzəmə edə bilərik. Qurabiyənin üstünə bal çəkib, kokos parçalarını batırıram, həm qar effekti yaradıram, həm də bal ona biraz şirinlik qatır. Ümid edirəm, qurabiyələr mənim qədər sizin də xoşunuza gələr. Sonda isə video bəyənməyi, paylaşmağı və kanala abunə olmağı unutmayın. Hələlik!